Azərbaycanın paytaxtı Bakı, Qafqazın ən iri və ən kosmopolitan şəhərlərindəndir. Dünyanın çox az şəhəri bu cür sürətlə dəyişir və yalnız burada şərq və qərb belə rəvan ahəngləşir. Bakı Xəzər dənizinin sahilində yerləşir və dənizin zəngin neft yataqları ölkənin iqtisadi istiqamətinin müəyyən edilməsində həlledici olmuşdur. Neftə əsaslanan iqtisadi yüksəliş bərpa olunan enerji konsepsiyası ilə qarşılaşdırılır, iri miqyaslı neft istehlakının nə dərəcədə zərərli olduğunun acı şəkildə dərk edilməsi bərpa olunan enerjini dünyanın diqqət mərkəzinə çəkmişdir. Providing relief services in 1993. And now, after 18 years of serving the Azerbaijani people, we realized it's time to go ahead. And one of the key issues here is climate change. And frankly, we're using technology that is 120 years old. Adra prototip generatorunun tikintisinə başlamışdır. Bu, bərpa olunan enerji inqilabına nail olunması istiqamətində atılmış ən iri addımdır. Adra həmçinin Azərbaycanın yaşıl qalmasına çalışmaqda davam etməklə, Azərbaycanın məcburi köçkün və az təminatlı əhalisinin təhsillə təmin edilməsinə kömək etməklə və ölkənin bir sıra sütçülük təsərrüfatları arasında əməkdaşlıq və komanda işinin təşviqi ilə məşğuldur. Biz çalışırıq ki, təbiətin prinsipləri əsasında işləyən, köhnə, unudulmuş texnologiyaları bərpa edək. Əgər bərpa olunarsa və ən müasir texnologiya ilə uyğunlaşdırılarsa, ümid etmək olar ki, enerji inqilabı baş tutacaqdır və köhnə, qeyri-səmərəli ənənəvi elektrik istehsalını əvəz edəcəkdir. 2010-cu ildə təkcə Amerika Birləşmiş Ştatlarında hər saniyə təqribən 18 min litr qazolin yandırılmışdır. Walter Schauberger'in hesablamalarına görə hər saniyədə bu qədər qazolini yandırmaq üçün lazım olan miqdarda oksigen 40 ton 600 il yaşamış bir ağac tərəfindən istehsal olunarsa, həmin saniyədə istehsal olunan karbon qazını təmizləmək üçün isə daha bir ağaca əlavə 440 il vaxt lazımdır. Dünyanın torpaq örtüyünün bir neçə 10 il öncə 60%-i, indi isə 30%-dən az bir hissəsinin meşələrdən ibarət olduğuna nəzərə alsaq, gələcəyin necə görünəcəyi haqqında təsəvvür yaranır. Viktor Schauberger Avstriyalı, meşəçi, təbiətşünas, filosof, ixtiraçı və biomimikist olmuşdur. O, aeroplanlar üçün solenoidlər, gəmilər, səssiz turbinlər, özü təmizlənən borular və su təmizləyici qurğular yaratmışdır. Partnalıcı texnologiyanı ixtira edən Schauberger təbiətdə rast gəlinən mayədə, burulğanlar və hərəkətə xüsusilə də dağ alabalığın hərəkətlərinə əsaslanan enerji nəzəriyyələrini yaratmışdır. İkinci Dünya Müharibəsində Schauberger'in işlərinin əksəriyyəti patentlər, eskizlər və prototiplər müsadirə olunmuş və yaxud da hər hansı bir şəkildə itirilmişdir. Buna baxmayaraq, Schauberger'in təbiətdə müşahidəsində əsaslanan əməyi yaşlılar hərəkatındakı bir çox insan üçün ilham mənbəyi olaraq qalır. Adra onun təbiətin idarə olunması prinsipləri və kəşfləri haqqında məlumat toplamaq və yenidən üzə çıxarmaq üçün vaxt və səy sərf etmişdir. Xüsusi Maragoyadan isə Schauberger'in sorucu turbin konsepsiyasıdır. Bu turbin su, karbon qazı, mis və iki qütblü elementlərin nadir xüsusiyyətlərinin birləşməsindən istifadə etməklə, dinç nüvə qüvvələri vasitəsilə elektrik enerjisi istehsal edə bilər. And that brought us to Lahıç, which is the home of coppersmiths in Azerbaijan. Schauberger'in xüsusi olaraq dizayn etdiyi konusvari, spiral, nahamar formalı mis boruların suda hərəkətdə olan təsiri Stuttgart Texniki Universitetinin professoru Franz Popelin 1952-ci ildə Alman hökuməti adından apardığı sınaqlar vasitəsilə təsdiq edildi. Francis Bacon Schauberger'dən 300 il əvvəl yaşamış şəxs artıq bilirdi ki, biz təbiəti idarə edə bilərik və yalnız ona tabiyik. Adra Schauberger'in konsepsiyasına uyğun olaraq sorucu turbin prototipinin yaradılması üzərində çalışır.
Sorucu turbin mineral yanacağın yandırılması ilə deyil, suda baş verən nüvə qüvvələri vasitəsilə hərəkətə gətirilir. Bu turbinin əsas 3 fəaliyyət prinsipi vardır. Suda təbii şəkildə hərəkət etməyə imkan vermək, suyu katalizatorlar vasitəsilə cərəyalandırmaq, uyğun tamamlayıcı, lakin əvəz olunan qüvvələrdən, məsələn, soğurulma, təzyiq və s.dən istifadə olunması. Tam təbii dinamik hərəkət ən azı 3 vacib hərəkət tipindən ibarətdir. Orbital, rotasiyalı və yaxud dairəvi spirallı. Bir aya gəldikdə onlar spiral burulğan hərəkət adlanan mürəkkəb forma yaradır ki, təbiətin bundan qorumaq, strukturlaşdırmaq və təmizləmək üçün istifadə edir və bunu təbiətdə, suda və havada hərəkətdə geniş müşahidə etmək olar. Schauberger'a görə, əgər su spiral burulğan vari şəkildə hərəkət edirsə, o ən az miqdarda sürtünməyə səbəb olur. Sürtünmənin minimuma indirməsindən başqa diamaqnetik katalizatorla suyu cərəyalandırır. Katalizatorlar təbiətcə iki qütblüdür. Qızıl, mis və əhəng daşı mənfi, gümüş, sink və silisium isə müsbət cərəyanlardır. Sorucu turbinin içində ehtiyatla yerləşdirilmiş bu materialların əks cərəyanları həmçinin suyun hərəkətə gəlməsinə təkan verir. Ən müasir turbinlər əsasən yalnız bir qüvvənin, təzyiq, istilik və yaxud mərkəzdən qaçma vasitəsilə rotasiyalı hərəkət yaradır. Schauberger'in konsepsiyası iki əks, lakin tamamlayıcı qüvvələri, soğurma və təzyiqi birləşdirir və bunlar istilik yaratmadan çox güclü təsir yaradır. Hissələrin içərisində olan bu iki hissə, demə borular vasitəsilə bir-birinə qeydiriləcək və yuxarıdan fırlanan birinci hissə aşağıdakı kiçik elektrik motoru turbinin valını işə salaraq dəqiqədə təqribən 3000 dövr sürətinə çatdırır. Ventura effekti Farsunkalın sonluqdakı tez hərəkət edən uclarda aşağı təzyiq yaradır və suyu aşağı rezervuardan yuxarıya çəkir. Çıxan su qaytarma yaradır, təkan verir və val daha yüksək sürətə keçirir. Valın dövrlərinin dəqiqədə sayı daha yüksək səviyyəyə çatdıqda sorucu turbin özü hərəkət etməyə başlayır və elektrikin alınması üçün istifadə oluna bilər. He's one of those rare people who can really understand what we want to do. He's one of the best team players that we have. Akvakultura ilə əlaqədar olan suyun filtrasiyası eksperimentində yaxın dövrdə etdiyi uğurdan həvəslənən Adra, bərpa olan enerji sahəsində irəliləyişə nail olacağından əmindir. Hətta 2 aylıq istifadədən sonra bir balıq yaşayan 5 bucaqlı akvariumdakı su hələ təmiz və şəffafdır. Burulğanlı axın və su düzgün istiqamətdə hərəkət etməyə davam etdikcə, mis, gümüş və sink kimi katalizatorlardan istifadə etməklə mexaniki filtrlərsiz belə su şəffaf qalır. Davamlı testlər müntəzəm qaydada aparılır. Adranın digər nailiyyəti elektriksiz su nasosudur. Biz təbiətin özünün qanunlarından istifadə eləmişik və əlbəttə yəqin ki, biz özümüzdən heç nə icad eləmədik. Amma burada su, hava prinsipi. Bir ilə yaxın üçün çalışırıq. Bu su nasosu rahat tapılan materiallardan hazırlanmışdır və onun cayrı təmiri asandır. Nasos dəqiqədə təxminən 6 dövr edir ki, bu da onun uzun müddətli istifadəsinə təminat verir. Çarx suyu hər dövrədə bir dəfə yuxarı qaldırır və cazibə qüvvəsi onu buruq borularına ötürür. Hər bir çarxdakı su ilə boruya hava daxil olur və növbəti çarxdakı su vasitəsilə sıxılır. Sıxılmış hava təbii sürətdə genişlənərək su 25 metr və ya daha çox hündürlüyə itələyir. Adra ən son prototiplərin bir gündə 8500 litr su çıxarır və Adra inanır ki, biraz inkişaf etdirildikdən sonra daha səmərəli və güclü nasos hazırlana bilər. Bu sadəcə texnologiyaya əsaslanan qurğu azərbaycanlı fermerlərin gündəlik həyatında böyük dəyişiklik edə bilər. Amma öyrənmə ilə də ki, neft, enerji. Neft həmişə olmayacaq. Əgər mən gələcək üçün, gələcəyin alternativ enerjisi üçün bu gün nəsə eləyə bilərəmsə, yəni nəsə qura bilərsə, mən xoşbəxt olurum.
Bir çoxları müasir problemlərdən çıxış yolu kimi texnologiyanı göstərsələr də, təbiət bərabər yaxud da böyük potensiala malik imkanlar təklif edir. Azərbaycan meşə qırılmasının və səhralaşmanın artan təsirlərindən məruz qalır. Bu, əsasən iqlim dəyişikliyinin təsirlərindən, həmçinin müstəqillikdən sonraki ilk illərdə ev təsərrüfatlarının odun üçün ağaçları kəsməsi nəticəsində meşələrin qırılması üzündən baş verir. Azərbaycan Respublikasının meşə salma səylərinə uyğun olaraq Amerika Birləşmiş Kənd Təsərrüfatı Departamenti maliyyəsi və digər qeyri-hökumət təşkilatlarının və dövlət qurumlarının köməyi ilə Adr 8 çinqlik yaratmış və 1999-cu ildən bəri kənd icmalarında, yolların kənarında və Bakının yaxınlığındakı bəzi ərazilərində 2 milyondan artıq ağac əkmişdir. Adranın şüarına Changing the World One Life at a Time 1999-cu ildən etibarən 5000-dən yuxarı məcburi köçkün, qaçqın və digər az təminatlı insana peşə və mütəxəssis təlimi keçmək üçün 2 peşə təlim mərkəzi yaratmışdır. Peşə təlim mərkəzinin kursları yerli məşğulluq imkanlarını fəal şəkildə dəyərləndirmək və özünü işlə təmin etmək yolu ilə təsərrüfatının gəlirini artırmaq üçün praktiki bacarıqlar və özünə inamı təmin edir. Peşə kurslarına kosmetologiya, kompüter proqramları, kompüter təmiri, dərzilik, toxuculuq və qaynaqçılıq daxildir. Qeyri-peşə kurslarına ingilis dili, mühasibatlıq və biznesin idarə olunması aiddir. 5 aydan 2 ilə davam edən kursların təlimatının yüksək keyfiyyətinə, praktikliyinə, şəffaf qiymətləndirilməsinə və sertifikatlaşdırılmasına görə icmalarda böyük hörmətə malikdir. Məzunlar yerli və milli məşğulluq bazarında və kiçik mikro müəssisənin yaradılmasında uğurlu olmuşlar. Biz Azərbaycanda, Azərbaycanın Saatlı rayonunda südün dəyər zəncirinin inkişafı üzrə İnkişafı dəstəkləmək belə bir layihə həyata keçirilir. Bu layihədə əsas məqsəd... Kartof, yonca və heyvandarlıqla bağlı Amerika Birləşmiş Ştatlarının Kənd Təsərrüfatı Departamentinin bu yaxınlarda tamamlanan layihəsinin davamı olaraq Adra Süd Dəyər Zəncirinin İnkişafı pilot layihəsini başladı. Layihə xam südün keyfiyyətini və kəmiyyətinin artırılmasına və texniki yardım, təlim və məsləhət verməklə südün keyfiyyətinə nəzarət sistemi yaradılmasına çalışır. Müvəffəqiyyət əldə eləməsinin əsas səbəblərindən biri insanların yanaşma tərzini dəyişmək, onlara öz-özünə kömək eləmək hissini hissi yaratmaq idi. Bu insanlar bir araya gəldi, qruplaşdı və öz-özünə kömək eləmək iqtidarında oldular və son nəticədə nailiyyət əldə elədi. Bu layihədə mənim üçün ən maraqlı olanı layihə çərçivəsində yaranmış qeyri-rəsmi süd istehsalçıları qrupları idi. Çünki bu qrupların yaranması ilə insanların gəlir əldə eləmək imkanları genişləndi ki, bu da onların həyat şəraitinin yaxşılaşmasına gətirib çıxardı. Azərbaycanda aqrar sektorda belə qeyri-rəsmi qruplar formalaşmayıb və bu qrupun bu bir nümunə kimi olacaq ki, insanlar qruplaşmaqla öz-özünə, bir-birinə kömək eləyib, nailiyyət əldə edəcəklər və öz həyat şəraitlərini yaxşılaşdırırlar. Adra, Azərbaycan bərpa olunan enerji üzrə inkişaf etmiş innovasiya mərkəzi olaraq, digər inkişaf etməkdə olan ölkələrə, haradakı elektrikin istifadəsi təmtərək sayılır, bu ölkələrə yardım göstərilməsinə çalışır. Adranın Azərbaycandakı 18 illik inkişaf və yardım təşəbbüsləri cəmiyyətin dayanıqlı inkişafının və fəaliyyətinə kömək etməkdədir.